son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Biz bu şehirleri, bu rayonları yeniden dirçeldeceğiz. Bu rayonların bərpası ile bağlı büyük planlarımız var. Redaktor Nöqtazın məlumatına göre bunu Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev bugün xalqa müraciətində bildirib. Prezident qeyd edib ki, artık bu planlar reallaşır. İnfrastruktur layihələri icra edilməyə başlayır. Şuşaya yeni yolun çəkilişi artık başlanmışdır. Sovet vaxtında Şuşaya getmək için bir yolu var idi. Ağdamdan Xankəndiyə, oradan da Şuşaya. İndi biz Füzuli rayonundan yeni yol çekirik. Bu yol Xocavənd rayonunun bir hissəsindən keçəcək. Göstəriş vermişəm ki, bu tezliklə təmin edilsin. Halbuki bu büyük işdir. Orada yol olmayıb və meşələrin içi ilə yol salınır. Dərələr, təpələr, çox ağır relief var orada. Amma biz bunu edəcək, dəmir yollarını bərpa edəcək. O cümlədən Naxçıvan Muxtar Respublikasına gedən dəmir yolunun bərpası ilə əlaqədar artıq ilkin göstərişlər verilmişdir. Bərdə-Ağdam dəmir yolunun bərpası ilə əlaqədar artıq praktiki addımlar atılmışdır. Ağdam rayonunun bərpası və gələcəkdə orada yaşayacaq insanların rahatlığı üçün bu yol mütləq olmalıdır. Yəni bütün bu işler planlı şekilde aparılacak ve Azerbaycan vatandaşları görecek işlerle bağlı müntezem olarak məlumatlandırılacaktır. Birinci vitse-prezident Mehriban Əliyeva Kəlbəcərin işğaldan azad edilməsi münasibətilə Azərbaycan xalqını təbrik edib. Redaktor Nöqtazın məlumatına görə Instagramda yayılmış təbrikdə deyilir. Hörmətli həmvətənlər, sizi əlamətdar hadisə Kəlbəcər rayonunun işğaldan azad olunması münasibətilə səmimi qəlbdən təbrik edirəm. Qoy şanslı qələbəmiz hər evə, hər ailəyə bol sevinç, təbəssüm, saadet, ölkəmizə sülh və əminamanlıq gətirsin. Uca Tanrı xalqımızı, vətənimizi və prezidentimizi qorusun. Qarabağ Azərbaycandır. Rusiyanın RIA Novosti agentliyi ermənilərin Kəlbəcərdə törətdiyi vəhşilikləri lent alıb. Redaktor Nöqtaz bildirir ki, fotolarda ermənilərin evləri, obyektləri, meşəlik əraziləri yandırdığı görünür. Həmçinin Kəlbəcərdən çıxmağa məcbur edilən erməni əsgərlərinin qorxaq üz ifadələri, çarəsizliyi diqqətdən yayınmayıb. Koronavirus yayılandan sonra bütün həkimlər öz fikirlərini fərqli şəkildə bildirdilər. Hətta virusun bitmə tarixini deyənlər belə oldu. Hesab edirəm ki, bu məsələ ilə sadəcə epidemiologlar və infeksionistlər məşğul olsalar daha yaxşıdır. Çünki hər kəsin fikir söyləməsi düzgün deyil. Bu işi mütəxəssisə buraxmaq lazımdır. Damcı yolu ilə yayılan infeksiyaların qarşısını almaq üçün qoruyucu maskaların istifadəsi mütləqdir. Açıq havada maska taxmanın lazımsızlığından danışmaq, bu barədə fikir bildirmək düzgün deyil. Ətrafımızdakı insanlar potensial virus daşıyıcısı ola bilər. Lakin biz bunu bilmirik. Buna görə də açıq havada maska taxmaq virusa yoluxmamaq üçün vacibdir. Azərbaycanın Ermənistanla sülh müqaviləsi imzalaması məsələsinə aydınlıq gətirilib. Redaktor Nöqtaz bildirir ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Fransanın Le Point jurnalında müsahibəsində bildirib ki, BMT Təhlükəsizlik Şurasının qərarlarına əsaslanan 9 noyabr tarixli üç tərəfli bəyanatın icrası üçün vaxt lazım olacaq. O qeyd edib ki, bəyanatda yalnız atəşkəs deyil, sülhə aparan bir sıra mühüm addımların da təmin edilməsi nəzərdə tutulur. Bəyanatın əsas elementi Ermənistan silahlı qüvvələrin işğal etdikləri 3 rayondan 1 dekabr tarixinə qədər çıxarılmasıdır. Bu tələbin icrası Ermənistanın sülh prosesinə sadiqliyini dəyərləndirilməsinə imkan yaradacaq. 10 illiklər boyu davam edən müharibə vəziyyəti nəticəsində yaranmış yaraların sağalması asan olmayacaq və vaxt aparacaq. Əsas olan odur ki, bütün hərbi əməliyyatlar dayandırılsın və bölgədə sülhün bərqərar olması üçün tədbirlər görülsün. Bu münaqişəni sülh yolu ilə həll etmək istəyirik. Yalnız Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinə uyğun olaraq, Azərbaycan ərazilərinin işğalına son qoymaqla və Azərbaycanlı məcburi köçkünlərin öz evlərinə qayıtmasını təmin etməklə bölgədə davamlı sülh və təhlükəsizlik bərqərar oluna bilər. Azərbaycan tibb elminə ağır itki üz verib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə tibb ərazi bölmələrini idarə etmə birliyindən məlumat verilib. Bildirilib ki, əməkdar elm xadimi Professor Zakir Qarayev vəfat edib.
Fransa Senatında bugün qondarma Dağlıq Qarabağ Respublikası tanınması məsələsi müzakirə ediləcək. Redaktor Nüqtas xəbər verir ki, bununla bağlı məlumat Türkiyə kütləvi informasiya vasitələrində yer alıb. Məlumatda qondarma rejimi müstəqilliyinin tanınması ilə bağlı müzakirələrdə 5 senatorun fikirlərinin irəli sürüləcəyi öz əksini tapıb. Qeyd edək ki, bir müddət əvvəl Fransa Prezidenti Emmanuel Macron Dağlıq Qarabağın beynəlxalq hüquqa görə Azərbaycan ərazisi olduğunu, heç bir dövlətin buraya müdaxilə etmək haqqının olmadığını dilə gətirib. Bakı şəhərində avtomobillərin parklanması ilə bağlı baş plan və tarif siyasəti hazırlanacaq. Redaktor Nöqtazın məlumatına görə bunu Caspian Energy Club'ın təşkilatçılığı ilə keçirilən online Bakı City Forumda çıxış edən Bakı Nəqliyyat Agentliyinin Yol Hərəkətinin Təşkili Şöbəsinin müdiri Tərlan Səfərov deyib. Onun sözlərinə görə bu plan ilk növbədə ictimaiyyətə təqdim olunacaq və daha sonra onun tətbiqinə başlanacaqdır. Hazırda bu istiqamətdə görülən işlər çərçivəsində beynəlxalq məsləhətçi şirkəti dəvət olunub, hansı ki parklanma məsələlərini təhlil edir. Təbii ki, parklanmanın idarə edilməsi ümumiyyətlə şəhər nəqliyyat infrastrukturunun ən vacib amilidir. Çünki bu, həm sahibkarların fəaliyyətinə təsir göstərir, həm də tıxaca təsir edir. Bugün demək olar ki, Bakı şəhərində parklanma pulsuzdur və ona görə də tıxac problemi mövcuddur. Azərbaycan Respublikası Rusiya Federasiyası Prezidentləri və Ermənistan Respublikası Baş Nazirinin noyabrın 10-unda imzaladıqları üç tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri bugün 25 noyabrdan Kəlbəcər ərazisinə daxil olurlar. Bu tarix əvvəl 15 noyabr göstərilmişdi. Ancaq Ermənistan tərəfinin xahişi Rusiya tərəfinin vasitəçiliyi ilə bu tarix 10 gün geriyə çəkilib. Bugün 25 noyabr saat 00:00-dan etibarən Azərbaycan ordusunun bölmələri Kəlbəcərə daxil olub. Redaktor Nöqtəz xəbər verir ki, bunlar Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı deyib. Bildirim ki, Azərbaycan ordusunun bölmələri Kəlbəcərə iki istiqamətdə daxil olub. Bu, Göygöl rayonunun Toğanalı kəndi və Daşkəsən istiqamətləridir. Hazırda bölmələrimizin hərəkəti davam edir və bölmələrimiz müəyyən olmuş marşrutlar üzrə müəyyən olmuş məntəqələrə çıxacaq. Azərbaycan ordusu Kəlbəcərə tam nəzarəti götürəcək. Noyabrın 25-i gecə saatlarında mühəndis işləri görülüb. Ərazilər, yollar, çətin keçilən dağlıq yollar minalardan təmizlənib. Döyüş avtomobil texnikalarının və şəxsi heyətin Kəlbəcər istiqamətini keçidi üçün hər cür rahat şərait yaradılıb. Bildiyiniz kimi Kəlbəcər hündür dağlıq ərazidir və hündürlük demək olar 3500 metrdən artıqdır. Azərbaycan ordusunun bölmələri belə ağır şəraitdə Kəlbəcərə daxil olaraq oranı nəzarəti götürəcək. Bölmələrimiz ilk olaraq hərəkət edərək Azərbaycanla Ermənistan arasındakı dövlət sərhədinə çıxacaq və yüksəkliklərdə mövqelər tutulacaq. Digər istiqamət isə üç tərəfli bəyanatla müəyyən edilmiş ərazi olacaq. Bu barədə sonradan məlumat veriləcək, Vaqif Dərgahlıq əlavə edib.